Ne kadar temizliyorsan temizle. Hayrı yoktu. İndi uşaq dərsdən gələcək, harada dərs eləsin? Bəsi də, bizim maaşlarla necə balaqaq? Kirayənin də vaxtı çatır. Mən kirayədə uşaq böyütmək istəmirəm. Bezmişəm. Xırdalan şəhərində inşa edilən Kristal Abşeron yaşayış kompleksində cəmi 2761 manat ilkin ödənişlə tam təmirli mənzillər təklif edirik. Mənzilləri 10 ilədək ipoteka krediti ilə əldə edə bilərsiniz. Ana, köçürük. Hə, köçürük. Kristal Abşeron. Xəyallarınızı inşa edirik. Ətraflı 15.44.